Asif Adı Gözalov, Qərənfil. Əsər orkestri ilə ilk dəfə ifa olunur. Thank you.
Azərbaycan klassik muğamı Seygah. Thank you.
Tofiq Quliyev, Qaytağı. Əsər orkestrlə ilk dəfə səslənir. Azər Rzayev, Heyratı, İfa edirlər Ramiz Quliyev və Qaraqarayev adına Azərbaycan Dövlət Kamera Orkestri. Dirijor Yaşar İmanovdur.
Thank you.
Həsən Rzayev, Rex Takkata. Əsər ilk dəfə ifa olunur.